Salam, əziz və dəyərli abituriyentlər, şagirdlər. Mən MHM tədris mərkəzinin abituriyent şöbəsinin coğrafiya müəllimi Rəya Hüseynov. Sizlərə bu gün e, müxtəlif e, qarışıq testlərin izahını verəcəyik. Pomədək. Azərbaycanın ərazisinə daxil olan hava kütlələri. Azərbaycan ərazisə dağılan hava kütlələri ümumi, e, deməli, haqqında məlumat versək, şimal zonadan kontinental arktik kan deməli kontinental deməli e, dəniz. Bu nədir? E, Şimalı buzlu okeanın üzə donmuş səthində və donmamış səthin üzərindən gəlir bu hava kütlələri. Var mülayim kontinental, mülayim dəniz. Mülayim kontinental e, deməli Qazaxstan, e, deməli və Avropanın xüsusilə e, şərq Avropa düzənliyi ilə və ya da ki Ural dağlarının ətəklərindən, həmçinin Qərbi Sibir ovalığından qayda ola bilər. Laim dənizi isə Məs Araq dənizinin üzərindən Azərbaycana rütubətli hava kütlələrini gətirir. E, əlavə olaraq deyə bilərik ki, cərim siklonları, cərim siklonları e, xüsusilə e, Azor adaları ətrafını formalaşay aralıq dənizinin üzərindən, e, deməli Azərbaycan daxil olur. Tropik hava kütlələri var ki, Şimali Afrika və Arabistan üzərindən Azərbaycanın cənubda ilin isti fəsllərinə dağılır və isti hava şəraiti yaradır. E, Mərkəzi Asiya və Orta Asiya antisiklonu deyilən hava kütləsi də e, deməli Azərbaycanı Xəzər dənizinin üzərindən keçərək şərqdən daxil olur. Bizə üç tərəfə nə verib? Kontinental Arktik hava kütlələri, Mərkəz Asiya hava kütlələri, aha, bir də mülayim bir dəniz hava kütlələri. Bunlara aid olan əlaməti seçməliyik. İlin isti aylarında temperaturun yüksəlməsinə, soyuq aylarda isə aşağı düşməsinə səbəb olur. Bu mütləq şəkildə Mərkəzi Asiya hava kütləsinin deməli e, yaratdığı şəraitdir. Deməli 2A. Qışda havan temperaturunu artırır. Xeyr, burada hələ bir bu məlumatlara bu hava kütləsinə aidiyat yoxdur. Bu məlumatın C-yə bağlı temperaturu aşağı salır, yağıntıları isə artırır. Təbiq ki, bu mülayim dəniz hava kütləsidir. Deməli 3ə C. Qışda şimaldan daxil olaraq soyuq və şaxtalı hava şəraitinin yaranmasına səbəb olur. D. Təbii ki, bu kontinental arktik hava kütləsidir ki, 1ə D, 1ə D. Yayda havanı temperatur aşağı salır, yağıntı azalır. Xeyr, belə bir hava kütləsinə aid olan əlamət yoxdur burada. Deməli 1a, 2a, 3a c'dir. B variantı düzgün cavabdır.